də deyim ki, Əziz mənim oğlumun tələbəlik dostlarındandır. O vaxtdan tanıyıram. Yəni Əzizin tələbəliklərindən, Əzizin tələbəliklərindən tanıyıram. Və açıq deyim ki, o vaxt ki, o uşaqlar çox idi, onların hamısını mən tanıyırdım da. O uşaqların içində Əziz belə yaşına uyuşmayan belə bir sakitliyinə, təmkinliyinə, və belə seçilən bir uşaqdır. Çox seçilirdi onlardan, məhz sakitliyi və təmkinliyinə. Və mən bir də deyərdim ki, o sakitlik təmkinliyinə bərabər, həm də məsuliyyəti ilə. Cavanlıq bizdə cavanlıq belədir ki, biraz eqoizm çox olan vaxtdır, biraz insanın azad vaxtıdır, biraz düşkənkar, davakar vaxtıdır. Əzizdə və o cavan yaşında bir axsaqqallıq var idi, həqiqətən. Baxmayaq ki, yaşlamışdan bəlkə balacası Əziz idi vaxtı, yardımcadır. Və sizə səmimi deyim ki, mən Əzizləmişə baxanda fikirləşində deyirdim ki, gələcəkdə bu istənilən sahədə, öz sahədən başlayacaq bir məmur olacaq bu və çox da məsuliyyətdir. Məsələn, mən tutaq ki, öz payıma deyirəm, mən hansısa bir, haradasa bir vəzifədə olsaydım, mən çox arzulardım ki, Əziz kimi mavinim olsun. Çünki elə bir, o qədər məsuliyyətli adam idi ki, yəni, onu, sən tam azad olacaqdın və tam arxain olacaqdın. Əziz çünki çox arxain olunası, inanılası belə bir adam idi. Gördüyü, elə cavandı ki o, ona nə deyirsənsə, sənin yadına çıxsa da onun yadına çıxmayacaq. Mən Əzizdən ki, bizim müsiyyətimiz olub və mən görmüşəm Əzizdəki o məsuliyyəti. Məsələn, nə söz deyirsənsə, o sözü, ötəri dediyin sözü də Əziz o ciddiyə alır. Yəni, çox ciddidir, öz yaşına baxanda çox ciddidir. Sonra televiziya ki, 13-cü kanal. Başladı fəaliyyətə. Çox istəyirdik mən o kanalda bir, məndə bir qonaq olam, nəsə alınmadı. Mən o bir tərəfdən tənbəlimə, bir tərəfdən mən bu televiziyada çox qədər də belə həvəskar deyiləm. Amma açıq deyim ki, bir iki dəfə baxdım o kanalın verişlərinə baxdım, canlı yayımda, söhbətlər vardı, onlara baxdım. Və yəni mənim şəxsi fikrimə görə mən baxa bildim yəni o söhbətlərə. Bizim kanalların çoxuna baxmaq mümkündür. Bu kanallarda olan o bütün lağlağı toxuna söhbətlərindən mənə xeyli abırı və maraqlı göründü bax o verişlər, söhbətlər, televiziya söhbətləri. Ümumiyyətlə, mənim Əzizin o xarakterini ki, ona ziyalılıq deyirəm, bəzi ziyalılıq. Ziyalılıq insanda cavanlıqdandır, yəni ağıldır, ziyalılıqdır, insanın xarakteridir. Mənə yəni, Əzizin o ailəsindən gəlir, Əziz oradan ziyalı ailədəndir. Atası rəhməti qardaş kişi, anası çox gözəl müəllimədir, mən bilirəm. Bizim Azərbaycanın ən gözəl, Almaz xanım ən yaxşı müəllimələrindən biridir. Və mən sizə tam səmimi deyim ki, mən sonraki bu hadisələr oldu. Bu. Yəni, mən tamamilə gözləmədiyim, yəni mən bu gözlə mənə çox qəribə gəlir. Mənə gəlir ki, orada nəsə bir anlaşılmazlıq olub, yəni anlaşılmazlıq ki, başa düşürəm mən bunu. Və tutaq ki, mənə açıqını deyim ki, mənim ən kədərləndirən Almaz xanımın indi necə istirablar çəkdiyi, mən onu başa düşürəm və başa düşürəm. Mən Əzizin o cavan xanım, Lahmiyyə xanımı da başa düşürəm, Almaz xanımı da başa düşürəm ki, baxma, mən biləm ki, necə sarsıntı keçir bu, bəlkə Əzizdən çox. Mən yəni o fikirdəyim ki, bunlar hamısı yaxşı bitəcək. Mən bu işin deməli tezliklə bu anlaşılmazlıqdan çıxacağına inanıram. Mən inanıram ki, Allah qoysa tezliklə Əzizlə görüşəcəyik. Ona inanıram, ürəkdən inanıram mən buna. Və mən elə biləm ki, Əzizlə biz görüşəcəyik və bu təkcə Əzizin doğmalarını, Əzizlərini sevinməyəcəyəm. Əzizi tanıyan, bilən nə qədər adamlar var, hamısını sevindirəcək, o cümlədən mənim.